Əziz möminlər mövzumuz feqahət adlanırdı. Belə ki bu mövzunun zərurətindən və hər bir insan üçün zəruri bir məqam olmasını mütəhərrəd hedis şığığında aydınlaşdırmağa çalışırdıq. Kəlimənin dənalet etməsini üslubları və insanın daxilində olan mürəkkəb cəhalətə qələbə çalması üçün bu itayəti bizə vacib olan məsum imamlarımızdan başda da əziz peyğəmbərimiz sallallahu alayhi və alihi və sallamdan nəğvolmuş ən önəmli dərslərdəndir. Və şuarımız peyğəmbərimizin hədisi idi. Mən əradəllah İza eradallahu bi abdin khayra faqahahu fi'd-din Allah bir bəndəsinə xeyir istərsəyər ona dində düşünmək və fəqahət qabiliyyəti verər. Yəni o dinini kör-körə yaşavas. Çox böyük bir bəladır düşünə bilməmək, təhlil edə bilməmək. Bunu baca bilməyən insanlara nə desən, din adına qəbul eləyəcəklər. Yanlış bir şeyi də doğru göstərməyə çalışsan, yanlışa da doğru deyib inanacaq. Amma peyğəmbər ümmətini heç vaxt belə körköranə imanında, etiqadında, dinində bilmədən, düşünmədən, sadəcə təqlidçilik xarakteri ilə görmək istəməzdi. İstəmirdi də istəmədiyi üçün də bu sözləri demişdi. Əməllərimizə sirayət edir, əməllərimizin batininə sirayət edir, ictiadımıza, insani keyfiyyətlərimizə dəlalət edir fəqahət. Allah bəndəsinə bir xeyir istəsə, ona bu düşüncə qabiliyyətini verər. Onun ağlını açar, onun beyin elementlərini işlək hala gətirər. Amma bu sadəcə duanın həll olan bir şey deyil. İnsan beynini bir az əziyyətə salmalıdır. Düşünməlidir, təhlil etməlidir, təhsil almalıdır və bütün bunlar sənin namazına da ibadətinin batininə təsir eləyən amillərdəndir. Bu müqəddəmədən sonra mövzumuza keçək. Burada qalmışdıq. Keçən cümə dedik ki, bütün dini hökmlər Əzs-sə Peyğəmbərimiz başda olmaqla, ondan sonra təyin elədiyi məsum imamətə istinad olmadan bütün dini hökmlər, o mütəhərrə məktəbə istinad olmadan boş bir sözdən başqa bir şey deyil. Bizim dinimizə möhkəm bağlanmamız və bizim dini etiqadımıza həyat gözündə baxmağımızı təmin eləyən tərəf məhz burasıdır. Boşluq Və yoxluq deyə bir hissəsi yoxdur. İnsana lazım olan elə bir hissəylə bir məqam ola bilməz ki, Əziz Peyğəmbərimizin risalətində ona bir yol olmamış olsun. Onun bir hökmü olmamış olsun. Bu ən xırda məsələdən tutmuş ən ağır məsələlərə qədər belədir. Bilən var, bilməyən var. Bu ayrı. Biri bilmirsə, o demək deyil onun yolu, onun bir hissəsi, onun bir hökmü mövcud deyil, tam tərsində hər şey mövcuddur. İnsana lazım olan hər bir şey bu risalətdə mövcuddur. Çünki bu risalət Allahın iradəsi ilə bağlıdır. Allahın iradəsi də insanların boşuna yaranmaması üçün təzahür edən bir məsələdir. Və burada diqqətli olacağımız çox önəmli məsələlər var. İcazənizlə mən öncə hökmün zahirdəki adını və tərifini deyim, ondan sonra mütəəhər hədislərlə buna aydınlıq gətirməyə çalışaq. Əgər insan peyğəmbərin, ondan sonra məsum imamların bir işin görülməsinin vacib olduğunu, eyni zamanda bir işin görülməsinin haram olduğunu dəlillərlə bildiyi halda əməl eləməsi şərtdir. Bu vacibdir. Vacibin tərcə əzabdır. Bütün vaciblər bir hesabdır. Əmirul-Müminin Əleyhissalam Nehcül-Bəlağənin Hikmətler hissəsində deyir ki: "Lə qurbətə bin nəvafil izə əzərrət bin fəraiz." Vaciblərinizə ziyan vuran müstəhəb əməllərə yaxınlaşmayın. El olmasın. Yəni o müstəhəb əməl səni vacibin hökmündən xilas edəməz. Misal namaz gündəlik namaz vacibdir. Amma birinə yardım etmək, ehsan vermək müstəhəbdir. Yəni sən birinə yardım edirsən deyə üzərində o namazı qılmamış olmamalısan. Namazın ayrı hökmü var. Vaciblərin tərki əzamdır. Hər bir vacib hesabdır və bütün risalət ankamına baxanda 20%-i, 20%-i -si, 20 -si vacib və haramlardır hisssəsinə həte eləyir. Bunun 100%-i müstəhəbblər, məkrullar, yəni onlar da vacib olsaydı, inanın mənə, yaşamağımız bəlkə imkansız olar. Amma böyük insanların baxışında vacib və haram mərhələsini keçəndən sonra müstəhəb və mə məkrul mərhələsində belə özlərinə vacib etdiyi hissələr var. Mənim kimi Cəlis ruhiyyəsi olan adamlara deyirlər ki, günahın böyüyü var, balacası var. Amma insan böyüyür, artıq günahın böyük-balacası hissəsi qalmır onda. Yenə də Əmirul-Müminin Mövlamız deyir ki, böyük insanlar üçün günahın balaca-böyük fərqi yoxdur. Çünki onlar kimə qarşı günah elədiyini yaxşı bilimlər. Allahın mərifəti zehin və qəlblərdə böyüyəndə Balaca gördüyün günahlar böyüyür dağ boydu olur. O mərifət, havai nəfsin hisslərində əzləndə ən böyük günah belə kiçilir, balaca olur insan üçün. İnsanın birinci növbədə ilahi mərifətinin genişlənməsi, rüsqət alması zəruridir. Bildiyin zaman əməl etmək vacibdir. terk olunmasını talep edilen hükmü terk etmeyi de vacibdi. Ve buna Allah'ın bendelerin üzerinde teyin Allah hakkı değiller. i̇mam Zeynul Zeynül Abidin Zeynul Sacidin aleyhi efzelü salatu vesselamın hükuk risalesini okuyanlarınız inanırım ki var, bir müteber hadisti, uzun bir hadis i̇mam Zeynul Zeynül Abidin ağamızdan hükuk risalesi adlanır. Yəni insanların kürəyində olan haqqlar və onlara qarşı davranış metodikası, forması elə bir bəndə yoxdur bu dünyada ki, ağamızın tükürpədən sözlərindəndir Əmirul-Müminin Mövlamızın. Heç elə bir bəndə yoxdur bu dünyada gəlmiş, keçmiş, bundan sonra gələcəklər, keçəcəklər onun kürəyində bir haqq olmamış olsun. Veya onun hakkı bir başkasının kürâni olmamış olsun. Bu mümkündür. İnsan eğer insan sansa bir hak taşıyorsa, bu hügugun başında da seni var edenin hakkı durur. Yani Allah'ın hakkı. İmam Zeynül Abidin ağamız hemen hügug risalesinin birinci bendinde buyurur: Fa emma اللّٰهِ Allah اَلَيْكَ aleyka ey Allahın sənin üzərində olan haqqı fe'anta budehu ve la tusrik bihi şey'en ona bəndəliyi edəsən səni kim var edib onun bəndəsi olmağı və bu bəndəçilik libasını geyinəsən və heç bir şeyi ona şərik qoşmayasan <coughs> fe fə iza fa'alta zalika bi ihlas O zaman ki sən bu düsturu ihlasla icra etdin, ihlasla, riyakar olmadan, başqa məqsədlər güdmədən, tərif, şöhrət, nə bilim, vəzifə, bu kimi xətalara düşcərləmədən tam şəffaf Yaradanın özünə kimsə səni tərifləsə də, tərifləməsə də, vəzifə sahibi olsan da olmasan da Yəni ixtlasla o zaman ki bu düstur canına hopdu, Allahın sənə verəcəyi mükafatə bax. Cəhəlləllahu ləka alə nəfsihî an yəkfiyəka əmrə dunyə və nəxirə. Allah da sənə bütün dünya işlərində, bütün axirət işlərində özü kifayət eləyəcək. Bütün işlərini qurban olduğun özü məcraya salacaq. Həm dünya işlərini, həm axirət işlərini və yahfazeka və yahfazeləka mə tuhibb minhuma. Və dünyadan da axirətdən də istədiyin bir şeyə çatmal üçün Mütaləllah özü səni qoruyacaq. Bu Allahın sənə verdiyi mükafatdır. Nəyin müqabilində ona bəndə olmağın və heç bir şeyə onu şərik qoşmamağın müqabilində. Dərlü möminlər, deyə bilərsiniz ki, biz Allah'a həmd olsun, bunu edən insanlar. Bəli. Üluhiyyət təədirik. Onun Allahlığında, yaradıcı simasında hamımız bunu eləyirik. Bu namazı Allahdan başqasına qılmırıq. Bu nən orucu Allahdan başqa üçün tutmuruq. <laughs> Üluhiyyətində bu düstur tətbiq edə bilirik. Amr rububiyetinə gəldikdə, yəni qanunların idarə edilməsinə gəldikdə, insanın idarə etmə sisteminə gəldikdə burada dayğan. Burada ham mehni deyil. Çünki o rububiyetinin içində həccətinin elmi şərtdir. Allahlığında ham elir, burada məzhəb fərqi yoxdur. Ham kimi dindirsən Allahı ibadət elirəm, heçnəyə şərik qoşmuram cümi dindirsən Allahın ilahi, yəni ilahiyyət sifətində yaradıcı olması sifətində, bəli, burada şübhə yoxdur. Amma onun hökmləri ilə idarə olunma, rebubiyyət nədir? İdarə etmə. Bir yaratma var, bir idarə etmə var. O ancaq yaradıcı deyil ki, yaratdı keçdi oturdu qərağa. Biz nə yəhudidilik, nə başqa xristianlar kimi düşünmürük. Ha, bu onun yaradıcı sifətindən bir bəbə ilə danışsın. Amma gəlki onun əmrləri ilə idarə olunmaya gəldiyi çatdıq, bəlalar qurda başladı. Bəlalar burada başladı. Fəqahat bütün bu ağla gəlməyən zəlalətdən insanı sığır təlayır. Fədahət potensialı budur. Allah rəsulunu boşuna sözdəməz. İza eradallahu bi'abdin khayra faqahahu fi't-din. Allah bəndəsinə bir xeyir istəsə, onda ona dini dəyərlərində, dini hökmlərində fəqahət bacarığı verir. Düşünməyə bacarığı verir. Sığortalayır bu bacarıq səni. Və <coughs> bunu bacaran insanlar, bunun təlimini alan insanlar. Bu yolda müxtəlif ağl bəlaları var. Bu yolda müxtəlif özəl rəy bəlaları var. Bu yolda müxtəlif cür problemlər var. Kütlələrin, şöhrətin təzyiqləri var, cəmiyyətin, toplumun çoxluğunun təzyiqləri var. Bunlar hamısı var. Və bunlara qələbə çalmaq balaca şey deyil. Hürriyyət nədir? Hürriyyət odur ki, kütlə də olsa belə, toplum da olsa belə, şöhrət təzyiqi də olsa belə Sən ilahi qanuna sarılacaqsan, o təzyiqdən azad olduqda hürriyyətini aldığını biləcəksən. Palaza bürün elinə sürün misalını eşitmisən, bu hər yerdə doğru söz deyil. Palaza bürün elinə sürün, bunu bacarmadıkları üçün deyiblər. Əgər bu el səndən haram istəyirsə, əgər bu el halalı harama haramı alala çeviripse yine de imanlı insan belirlemeli değil mi? Aşağı kella ebeda. Hiçbir vakti. Hiçbir vakti. Kuşam İbni Salim'den nəql olunmuş rivayetle devam edirik. İmam Sadık Mevlamız aleyhi əfzəlü səlatı və dediği bir suala bu mövzuyla bağlı dediği bir suala Ə job verəcəyəm müvəlləmiz. Müvəllimə belə bir sual verdi. Ma haqqullahı alaxlighi Allahın yaratdığı insanlar içərisində xalqıhi Bu hədisin bu yerində insanlara dəlalət edir. Allahın insanlara insanlar üzərində qərar verdiyi haqqı nədir? Ey Peyğəmbərin balası hansı bir şey Allah'ın üzerimizde olan hakkı sayılır? Gâle aleyhissalâtu vesselâm en yegûlu mâ yalemun bildiçte danışsınlar. Allah'ın hakkına cevap verir. Çok büyük bir hesapta ilahi hak. En yegûlu mâ yalemun bildiği bir şey desinler. Allah adına danışırsansa bunu bildiğin halde danış. onun istinadını bil, ondan sonra deki Allah bunu bucür belə qərar vermişdir. Və yakufu amma la yanum. Bilmədikləri halda dayansınlar. Başqa mötəbər yerdə deyir ki, insan bilmədiyi halda bilmirəm deməsi yalandan cavab verməsindən çox üstündür müqayisəsiz. Çünki hər şeyin hesabı var. Burdan bir kəlmə çıxartdınmı yazılar. Onu sənin qarşıla qoyacaqlar gün gələcək. Dədiklərinin dünyada da sənin qarşına çıxacaq. Danışdıqların, etdiklərin dünyada da qarşına çıxacaq. Müsbəti də, mənfisi də, halallı da, haramıdır. Nə qədər bucür bilməyib Allah adına danışanlar var. Nə qədər var. Biri çıxır, deyir, hicab vacibdir, biri çıxır, deyir, nə bilin, bu halaldır. Biri çıxır. Çoxdur da indi ad çəkməyə, nəynəmə ehtiyacı yoxdur. Amma bu problem var. Və bu bizim dövrümüzün problemi deyil. Bu küllü bəşərin içində dövr eləyən problem olur. Peyğəmbər özü də həyatda olanda olub bu şeylər. Özünə çıxıb peyğəmbər deyən də var. Allahım, nə bilin, nəynəsə, nə deyim biləsə. Onu qoydun qorağa ona inanan yazır biçarələr də var. Əmirul-Mü'minin Məvlanın imamətini görməyib xətagər, günahkâr, zalimi qətinib onun yerinə qoyanlar da var. Bütün dəlillər sübut eləyib ki, Allah Rəsululu deyib: "Mənkuntü Məvlahu fe hada 'aleyyü Məvlahu." Kimin məvlası, ağası, peyğəmbəri, hidayət çırağı, nuru sahibi, rəhbəri mələmsə Amirul mu'minin eynən mənəm onun üzərində və balaları həmçidir. Bunu başa düşməyən insan da var. Bunu qarışdıran insan da. O da insandır da, elə deyil. O da səyin kimi insandır. Çünki lazım olan istedadını itirib bax çor-çoranəlik idi bu. Düşünmədən, təhlil etmədən, təfəkkür eləmədən deyilən sözləri eşidir, elə deyir, hə bu belədir. Kəçiyə bundan başqa zəlalətmi var? Bundan başqa bir zəlalət yoxdur. Bildiyin zaman des desin, bilmədiyi zaman sussun. Bax bu, bu bacarıq Allahın insan üzərində qərar verdiyi haqqıtdır. Allah haqqını bucır soxacaq. Birinə dedim bu, bu halaldır, dedin. Beş nəfər inandı sənə inandı. Mən deməmişəmsə necə? Nice? Bunun cavabını kime verəcəysə, Çün sanı mənim əzabımdan qurtaracaq? Kim lap bu dəstamaz olsun? Xırda misallar oraq böyük Quranda insanda biraz hərarəti çox alır. Dəstamazı Allah deyən kimi almamısan. Allah dediyi dəstamaz deyil bu. Təyəmmümü Allah deyən kimi eləməmsən. Hardan nur gözləyirsən? O o dəstamaz ki, Allah ona nur deyə qərar vermişdi, onun Cəfiyyəti onun normativi olmalıdır. Batil edənlər etməyəndir. Düz olanlar olmayanlar. Sən bunu necə bilirsən? Kim deyib bunu sənə? Kim deyib ki, insan öləndə onu sağ tərəfdən bastırmaq lazımdır? Bunun hikmətləri var. Bunu necə bilirsə, ardan bilirsən ki, Allah belə deyib. Bax bu sualları düşünmək, əməli etmədən öncə düşünmək Onun cavabını hüccətin mütəhər nəfəsindən tapmaq sonra əməl eləmək lazımdır ki, Allahın haqqına girmiş olmayasan. Gir din halda vallahi heç kim insanı xilas eləmir. And olsun Allah'a övlad da bir yerə qədərdir. Ata da ana da bir yerə qədərdir. And olsun Allah. Bir yer gəlir onlar heç nə edə bilməzlər sənə. Azmə eşitmisən deyir İnsan səni əməllərinin cirovunda qoyacaqlar. Nə evladın sənə yardım edə bilməyəcək bir bir ömür onun üçün çalışdığın evlada. Dünyanın boşluğu buradan bilinir. İşləyirsən, qazanırsan, zəhmət çəkirsən ki, evladına halal qida, ruzi aparasan. Nə bilim atavana xidmət eləyirsən, amma bir yerə qədər onun çündə belədir onun da sən atası anası onun da balası sən də ata və ana və bir yerə qədər bir dənə yer var orada tək sə bir məqam var orada tək sə heç kim yoxdur orada biləcəksən ki bu sözlərin dəyəri orada təzahür eləyəcək bax o günü heç kim unutmasın heç birimiz unutulmamalıyıq Fəizə fa'alū fə zālika fəqat ilə iləllahi haqqahu O zaman ki bunu elədiniz ey insanlar ey Allah rəsulunun mütəhərr risalətinə iman gətirmiş insanlar ey Allah təkdir şəriki yoxdur deyən insanlar ey ölümdən sonra həyatın varlığına qəti dəlillərlə inanan insanlar Ey sizlər, ey bizlər. O zaman ki bildiyin halda danışdın, bilmədiyin halda susdunsa, fəqad əddu ilallahi hakkahu, sən Allahın haqqına doğru riayət eləmisən. Doğru. Problem ilə bulan başlayıb da bilməyib danışır. Bilmir danışır. Oxumayıb danışır. Oxuduğu şeyin özünü dənilərməyib danışır. İnsanlar qibləyə durub uca Allahdan uca Allahdan məğfirət istəyir, şəfaət istəyir, ruzi istəyir, bir şeylər istəyir, alma onun peyğəmbərin in atasının nəuz billah dinim qorusun kafir olduğuna inanır. Ay vay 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 bu bu cənnət cəhənnəm mürəkkəb dedim də cəhaləti adam bilər, adam bilir ki, bir yıl mən bilirəm ki, bu şeyi bilmirəm. Heç kim mənə deməyin, nə ehtiyac yoxdur. Öz içimdə çox yaxşı bilirəm bunu. Adam bir şeyi bilməz, bilməz. Gedər öyrənər. Vay o gündən ki, bilmədiyini də bilməyəsən, ha, buna cəhilli mürəkkəb deyirlər. Bunun xilas olması çox çətin bir şeydir. Fəqahat, müalicədir beyində olan bu xəstəliyə. Mövzu onun üçün belədir. Çünki burdadır hər şey. Burda fikirləşirsən, proqram bura yazılır. Mən bir şeyi təcrübə etmişəm. Deyəndə ki, baxma haramı, dinləmə haramı, danışma haramı, bütün bunlar hamısı gəlir beyninə yazılır. Sən unutsan da o qalıb orada. Mən bunun canlı necə adicə bir şeydə bunu hiss eləmişəm bu dünyada. Bir gülməli misal varam, biləcəksiniz, sözümün canı var. İndi müasir dövrdə bu pomidor, xiyarlar var da satılırlar, düzdürmü? Ulanda çoxsu istixanalarda yedirilir, düzdür? Əslında onun öz vaxtı yay aylarındadır. İndi nə üçün olur, ora ilə işim yox. Amma onun içində bir dad var idi. Biz uşaq vaxtı onun təbisini yeyəndə bir turşuluq var idi onun içində, maraqlı bir turşuluq. Uzun müddət də o unutulub gedib. Həmsiyəri halaldır, haram deyil. Söhbət ondan getmir. O gün Allah hazır var eləsin sizə. Hacıgilin heyətlərində elə yay vaxtı müsəlmanın o günü bir, bir ilin icadını söhbətini eləyirik. Gördük ki, tağda bir pomidor var. Dərdim yeri üz məlum bismillah elədim yedim, çölpəliyimdəki dadı xatırladım. Deməli qalıb burda. Mən unutmuşam. O gələn kimi onu bismillah elə biyen kimi özünə də dedim, ha dedim azır buna bax. Yadımızdan çıxıb e bunun dadı. Şahlıqdakı yerdiyimin təbiiisi necə dad olardı? Onun dadı yadımızdan çıxıb adicə bir pomidorun elementi belə gedir. Beynə yazılırsa, danışdığın yalanlar, dinlədiyin haram musiqilər, nə bilim nələr, elə bilirsən boşuna gedib. Bunlar hamısı orada bəla olub səncə, səni gözləyir. Bunun nuru da belədir. Ayələr, əlimlər, fəqahət bacarığı hamısı burada bir nur olub qalıb. Onlar da sənin yolunu açmağa gözləyir. İnsanın əməli riyazi hesab kimi. Etdinmi gələcəksən. Harama düşdünmü bəlası ilə rastlaşacaqsan. Bunu nə üçün hamımıza Allah mətal bax əhl-i beyt ətəyindən möhkəm yapışmağı lütf eləs inşallah. Mən nə üçün hər mövzu danışım? Nə danışsam sizə gəlirəm bir hücciyyət məsələsində dayanıram. Çünki hər şey onunla bağlıdır hər şey onunla bağlıdır yozumlara nə var gəl sənin üçün hər şeyi yozum istədiyin halalı haramı çevirim elayım halal nə var onu eləməyə o vaxtı belə idi bu vaxtı belədir yozdum oldu hal açdıq <laughs> olmaz xüsusən din xadimlərinin görəvi 2-3 qatdır danışdığı kəlmələrə hesab verəcək hamımız mən deyirəm sən inanırsan Mən sənə elə bir şey deməliyəm ki, o doğurdan da uca yaradanın gözə görünməyənin istəyi olmuş olsun. Mən onu hardan tapa bilərəm? Özünün təyin elədi insanların elmində. Özünün təyin elədi insanların elmində. İmamü Cəfər Sadiqə hanın Əhləbeyt əleyhissəlamın dedikləri ilahi əcmara ortada əhkam kəsənlərin ilahın adından danışdığı yalanlar hara? ayrı ayrı şeylər ayrı ayrı tindik ayrı ayrı yoldu Allahdan yenə də özüm üçün və sizlər üçün bu yolda sabit qədəmli yarsılıyıram dəyərli möminlər İmam Baqir Əli salamın sözüylə birinci xütbəni yekunlaşdırırıq Mən danəllaha bimalay alam insan onun informasiyasını onun hökmünü məlumatını bilmədi bir halda Allaha ibadet eləmiş olsa, fəqət zaddullah Allahın birbaşa ziddinə gedir. Allahın birbaşa ziddinə gedir. Heysu ahanna və harrama o yerdəki Allah halallar və haramlar deyib, bu əqidəyə də şamil idi, bu əxlaqi səciyəyə də şamil idi, bu zahirdəki davranışlarımıza da şamil idi. Mənənəllaha bimalə alam. Allahın hüccəti deyir. Yəni Allah onun dilindən deyir bizə. Bunun mənası budur. Hər kəs mən Allah'a bilmədi məlumatla. Yəni dəstana salır amma bilmir informasiyası nədir, necə olmalıdır. Namaz qılır, bilmir ki, həccamı necə olmalıdır. Həccə gedir, bilmir ki, necə eləməlidir. İnanır Allah belədir, elədir amma məlumatı düz deyil. Hər kəs bu tərz xəta ilə ibadət eləmiş kimi görsənsə belə İmam buyurur fəqət zaddəllah o Allahın açıq-aşkar ziddinə getməkdir feymalayə alam bilmədişi. Bax bunu da təmin edən beyin qüvvəsinə mütəhərr hadislərimizdə fəqahat deyilir. Allah Rəsuluda bu incəlikləri işarə vurduğu üçün bir daha sözünə təkrar eləyir izaa aradallahu bi abdin khayra faqahahu fi ddin allah bendlasına xeyir istəsə onu dini əhkamında onu ilahi əhkamında fəqahət sahib edər düşüncə sahibi edər kəlmənin nəyə necə dəlalət etməsinə çox yaxşı bilər ki ortada olan kəlmə savaşçıları kəlməbazlar adamı yanlış yerə aparmasın inşallah